bakıyor. Uy, aç garip gözler be. Aç garip gözler be sen. Uy. Albinizm anadan gəlmə orqanizmdə melanin pigmentinin çatışmazlığıdır. Bu xəstəlik tibdə nadir rast gəlinən, lakin insanları, cəmiyyəti ciddi şəkildə narahat edən xəstəliklərdən biridir. Bu xəstəliyə düçar olan insanlar dərisində yaranan dəyişikliklərə görə ətrafdakıların diqqətini çəkirlər. Albinizm genetik xəstəlikdir. Belə insanlarda pigmentlər inkişaf etmədiyi üçün onların rəngi ağ olur. Albinizm insan dərisində, saçlarda və gözlərdə həmin hissələrin normal rəngini verən boya maddəsinin irsi olaraq yoxluğudur. Müalicəsi hələ ki mümkün deyil, amma həkimlər albinoslara gün işıqlarından həm dərinin, həm də gözlərin qorunmağını tövsiyə edirlər. Qardaşımı görməmişəm.